gözüm aydın olsun. Allah mübarek eylesin. Mən bayağı da qeyd edirdim. Gələcəklərin birində baba kimi xanımlarımızı nənə kimi dəvət eləyək. Mən ümumiyyətli sağlıqlar bəyimizin, gəlinimizin qardaş bacılarının şərəfinə qeyd edəcək. Eldar bəyimizin çoxlu sayda qardaşları var. Sözsüz ki, əmi, dayı, xala, mama evlatları, hər birisi qardaş bacılar. Başda Elmar olmaqla həyat yoldaşı Günayla, elə də Elman qardaşı. Bütün qardaş bacılarının hər birisi gözləri aydın olsun. Subay qardaş bacılara belə gözəl gündən Allah qismət eləsin. Ailələrdəki öz ailələrinlə, öz evlatlarınla xoşbəxt olsunlar. Və məndalın məlumata görə Elmarın hədiyəsi var. Hörmətli bəyimiz gəlirimiz, xayş olun meydana buyurasınız. Elda, deşəxan, zəhmət olsun, meydana buyurun. Demirəm, həyatda elə yaşayın. Ömrüm başdan başa, keftamaq olsun. Deyirəm, həyatda başla daşıyım, tək bu dünyada canımız sağ olsun. Çağlar gözəl olan uşaqlar kimi. Təbimdə qaynaya bulaqlar kimi, dayana arxanda qafqaz varlar kimi, qardaş, bacılar, çay bacaq olar. Elmar, bir həzin bir bozgu gəlsin. Kabutlar, qardaşlar. Elmar qardaşının hədiyəsi təqdim olunur. Civik dolu suyu var, var ol. O cümlədə Gülay xanımın qardaş bacılarına buyursunlar, maşallah, meydanımız geniş, gözəl təbrik eləsinlər, gözəl dərək eləsinlər. El var. Gözəl mütləfən şəhətlə çəkdir. Prez Mehriban, bura. El var. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Xoşbəxt olsun. Valla, Allah deyirsəm, zöhrə küllərləri, güzə aldı, elçin, hər birisi, buyurun. Xoşbəxt olsun. Gözəl arzulardır ki, Allah xoşbaxt eləsin. Qismatı, yığmalı, danışmağı, gülməyi verən Allahdır. Elə bizlər də Allah mübarək eləsin deyim. Gözəl bir musiqilərimizlə, Rasim, şən gözəl bir musiqilər gəlsin, qardaş bacılarının şərəfinə. Buyurun. Bütün qardaş bacıları buyursunlar meydana. Toydu qardaşım, oğlu tacılmışım. Nə güzəl gündü bugün, atın subay qardaşım. Toydu qardaşım, oğlu tacılmışım. Nə güzəl gündü bugün, koşar sular direk, hamısı bir tebrik edin, toyun o tazanayı. Her yasa saldı tutan, yüreklerde kaldı bu tan. Her yasa saldı tutan, yüreklerde kaldı bu tan. Toydu kardeşimiz, onu tazılmışımız. Ne güzel gündü bu gün atı subayla yılaşımız. Toydu kardeşimiz, onu tazılmışımız. Ne güzel gündü bu gün atı subayla yılaşımız. Harika, iyi geceler. Ben ne bilerdim ne diye para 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 dedim.
başımın yaşlı. Allah hoşbaş denesin bizim koşa beyler. Tanrı meşva yormaz her şahın elleri. Eman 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 harim yaman. Sarı yarın taşı arpa bizi zaman. Eman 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 harim yaman. Sarı yarın taşı arpa bizi zaman. Her buldum basın basın, her birini ver geldim, biraz boydan basın. Çakma çakmaya geldim, kına yakmaya geldim, Ayşe teyze yanmama, kızı yapmaya geldim. Çakma çakmaya geldim, kına yakmaya geldim, Ayşe teyze yanmama, kızı yapmaya geldim.
Osul boz çöller sunam ayırsa Kamil Çünkü hem şahdaya say neye gerek Ha Zellerini kurup yıkırsa dağlarda saldın Hay haray neye gerek Sifet ayramal Küle dönen ürek zıllasa Eller yaş saklayar İgit yıkılsa Eylenen yaşlılık Başa kalkılsa kızıldan verilen Hay neye gerek Tek kimin hayatta arzu yoktur Hoşbet o adamlı gözler toplu. Elham, ölme ki kohumlarım çoktu. Çöme yoksa saymaya gerek. Toyların yanaşığı her gün bu kardeşlerdi. Eldar Benzinemlerinden babalarından başta Sadır Erol Bahan. Karol gözünü aydırsın ay Sadır. Şefer Emsinin, Fahret Emsinin, Fazil Emsinin, Cümeli müəllimin gözünüz aydın olsun. O cümleden Qəfər əmdiriyasını dəyişirdi. Allah rəhmət eləsin. Mamalarından da dünyasını dəyişən mamalarından Fəhri maması Zöhrə mama. Allah rəhmət eləsin. Ancaq bu gözəl toyumuzun yaraşıq olan mamalarından Səmənmaz mamanın, Dilqəvin, Ersanənin, Mirvarinin, Gülvarinin, Gülmaz da Almatadan zəngəşi təbrik edir. Ola bilsin adını çəkə bildiyim, bilmədiyim əmlər, mamalar, kimlər özünü. Eldar bəyimizin əmi mama sayırlar. Hər birisi gözlər aydın olsun. Təbrik eləmək üçün Kamil. Hacı Fəriyaxa gəlin. Sadıq ardadır, başla biz. Axsaqqal əmi kimi, elə də mamalar. Ayşə mənada, yaxın gəlin. Valla hasıl oyların gəlsin, maşallah. Toyların yaraşırsın, Allah dəvar edəsin. Əmlər, mamalar öz ailələrinlə, öz xanımlarınla buyurun, gözəl təbrik edin, Allah sizlər var eləsin. Gözünüz aydın olsun. Allah mübarək eləsin. Hər zaman banalarınızı belə gözəl toylarında yığışa, buyur. Hoşbəxt olsunlar, doğal uşaqda yaxşı olsunlar, ən gözəl həyat bunlara yaxşı olsun inşallah. Var olun ayağımda. Mənim. Doktor yaxın gəl başına dönərəm sən. Hər ki valideynləri təbrik edir, gözləri aydın olsun. Və bəylərimiz xoşbəxt olsun. Bir yastıqda qocalsınlar. Qoşa gəlsin. Xoşbəxt olsun. Ay var olun, Allah canınıza sağlık olsun. İndi hörmətli əmlər, hörmətli mamalar, gözəl təbrikiniz üçün əvvəl çox sağ olun. İndi gözəl bir rəqslərdir gəlsin. Hörmətli musiqiçilərimiz, hörmətli axıratımız diqqətli olun. Gözəl, zəyibli gəlimizi dəvət edək, musiqi. Toy bir şansız hər an, çevirən bir oba, köposuz burda, ana yurdumda var. Thank you.
ona göre özür istemeyelim. Bizim Karasöf'ten, Rusnavi'den, Borçol'dan gelen konuklarımız var. Ona göre de özür istemeyelim. Hürmetli emirler, babalar, Allah her birinizden razı kalsın. Balıcılar biraz çıkardı. Gençlerim, Rusya'dan Ayda Zengeli benim bacım. Toyumuzu tebrik edin. Var olun zenginiz her zaman toy yaşlarına güzel günlere. Allah razı olsun. Çok sağ olun. Kamil var olun, canlı sağ olsun, hörmetli emirler, mamalar. Eldar Bey'imizin emirler, mamalar kadar aziz olan dayılar var, halalar var. Dayılarından ay tohuk. Vətənine, eline, obana, ata gününe hoş gelirsin. Başta Tofiq dayısı olmakla Vidadi dayısının gözü aydın olsun. Söyneli dayısının gözü aydın olsun. Güləməlinin Spartak dayısının gözü aydın olsun. Ve Elvin dayısının gözü aydın olsun. Məqdolun məlumatı görə Elvin dayısının hediyesi var. Cibid olsun. Xalalarından Kifayet xalasının, Qərənfil xalanın, Arzu xalasının, Xalidi xalasının, Hicranın, Xatirənin, Reyhanın, Gülarının, o cümlədən Ayda xalası da elə biraz bundan əvvəl zəng açıb təbrik elədi. Var olun hörmətli dayılar, hörmətli xalalar. Necə ki əmilər, mamalar gözəl təbrik elədilər, gözəl rəqs elədilər, elə də dayıların, xalaların haqqı. Hörmətli bəyimiz gəldimiz, Eldar bəy, zəhmət olsa yaxın gəlin, elə də dayılar indi. Yaxın gəlsinlər, gözəl təbrik eləsinlər və Elvin dayısının da hədiyəsini təqdim eləyək. Elvin cibin dolu olsun qardaş olun. Tofiq hardan, ay Tofiq. Başda Tofiq dayı olmaqla. Aferin oturun. Elvin. Ha, oldu, oldu. Bir gözəl bir təbrik edin, hörmətli dayılar. Tofiq, buyurun. Ay, var olun, canınız sağ olsun. Dayılar çoxdular. Allah hər birisinin uzun ömür canı sağ olun. Eldar dayısı buradadır, Elman dayısı buradadır. Elşad dayısı buradaydı, mən xahiş eləyərdim, yaxın gəlsin, hörmətli dayılar. Eldar, yaxın gəlin. Elma, yaxın gəlin, görək. Dayılar, buyurun. Buyurun, hörmətli dayılar. Xanalar da xahiş olunur, yaxın gəlsinlər. Hədiyə təqdim elədim, laf gözəl, laf gözəl. Çivlər dolusun, indi hörmətli musiqiçilərimiz. Bir dəqiqə. Vagif də mənim də bacanağım, Arif də bacanağı Türkiyədən zəng açıb təbrik edir. Çox sağ olsunlar, zənglər hər zaman toya şanı gözəl bilir. Musiqilər davam edir, buyurun. Var olun, cimriz də olasın. Aşkı, oyar oyar mənimdir. Oyar oyar mənimdir, hamudan da qəşək. Oyar oyar mənimdir, təşəm mənimdir. Oyar oyar mənimdir, hamudan da qəşək. Oyar oyar mənimdir, təşəm mənimdir. Thank you.
Elə də bizlər qara çöpə, hər zaman toya sonra gözəl günlərə gedək. Buyurun.
xoşbəxt olsun. Var olun, hər zaman xoş günlərimizə gələk, hörmətli qardaşlar, indi hörmətli musiqiçilərimiz. Gəldən durmaq, musiqilər gəlsin, qardaşları şərəfini. Yeah.
Ardılsın rəqslərdə sonra istəyirdi ki, Afərin ifasında gözəl bir baharda gəlsin dinləyək. Afər, buyur Afər, sazına sənin. Bir alqışlar gəlsin Afərin sərəfində bir. Buyur Afər, bu bəziniz. Bu da sən qardaşın. Var ol, var ol. Eşk olsun qabağımızın həqiqətən yək sənətkarı, Allah səni var edəsin. Bir mahnı ilə dünyaya səs saldı, bütün TikTok bir ay bundan danışdı, hələ də bundan danışdı. Həmən ifan Afər, sənə gözləyir. Söyle, yine bir kere söyle. Koy göre nasıl bağlısın?
ki var olun. Var olun. Var olun, ailemedir. Var olun, canınız sağ olsun. Bizim ailenin çirveleri var burada. Doğrudan da Müslüman dünyasının en güzel müqəddəs qohumluğun biri de çirvelikdir. İlqar Kirvə, elə də Sərdər Kirvə. Ailələrinlə bu gözəl toyumuzun yaraşıldı. Elə də bütün kirvələrin hər bir sıra uzun ömür canısağı. Elyar, dəyər yanında bütün ailənin kirvələri. Yaxın gəlin, hörmətli kirvələr. Elə də elimizin gözəl olanlarsın. Allah sizləri var eləsin. İlqar, gözəl sənətkar. Elə də Sərdər, Allah sizləri var eləsin. Buyurun. Ay var olun. İndi hörmətli musiqiçilərimiz kirvələrin şərəfinə gözəl bir musiqilər gəlsin. Buyurun. Nişanlama salsınlar, kirvələr oynasınlar. Oynayır doymasınlar, kirvələr oynasın. Nişanlama salsınlar, kirvələr oynasın. Oynayır doymasınlar, kirvələr oynasın. Gəlir gəlir kəndiyə, kirvələr ibarə. Gəlir gəlir kəndiyə, kirvələr ibarə. Böyle hribam olsunlar, kirvələr oynasın. Oynayır doymasınlar, kirvələr oynasın. Şanlı oldum, ömrümü verdim bana mahvurlar.
sən keçəndə qara gözlü bir gecə vuruldu zalım qızı yerə baxdı gözümə elə bil ki yatmış idim oyandım elə bil ki yatmış idim oyandım sən də görüm haralısan qara bax haramısan yadansan qara bax mən bilirəm o səni barcanmışam sən mənim ol mən də sənin qara bax mən bilirəm o səni barcanmışam sən mənim ol mən də sənin qara bax döndü vardı döndü yoxdu qara bax döndü vardı döndü yoxdu qara bax Deməli, mənim əzizlərim, Vahid qardaşımın oğlu Rişad Türkiyədən zəng açıb təbrik edir. Elimizi, obamızı, bəyimizə, gəlimizə xoşbəxtlik diləyir. Rişad var ol səni qalan qalan. Qorşular. Qardaş oğlu. Rəsim, gözəl bir mahnılar gəlsin. Qorşular hər birisi mələksə dəvət edir. Rişad! Hey!
Bye.